2023-cü ilin 8-ci ayıdır. Bir dəfə, bax, 8 ay ərzində bir dəfə su dəyibdir. Yəni gözünüz görürsünüz də, bax budur, yanıq gedir. Su verilməmək dərdindən bizim camiatın torpağı bax bu günə qalıb qalır. Hələ mənim 6 hektar çəmişkəm orada batıb gedib. Bir iki il mənə anlattılar, qarşı dəyət. Apardım, ekskavator aldım, qarşı dəyətlərim yenə xeyri olmadı. Mənə su vermədilər, dünyanın pulunu tövmüşəm. Hamısı batıb gedib. Su vermədilər. Qardaş, bax, sulanan yerlər belə olur. Sizdən çox xahiş edirəm, bunu geniş şəkildə çəkin, göstərin, qoy cəmaat bilsin. Özlərin adamlardır, qudalardır, qardaş. Öz ətrafındakının əksəriyyətin yerləri belədir. Özünün də bir də 60-70 hektarın gedə göstərim, hamısı bu qaydadadır. Su zuvarının, qohumlarının, qardaşının, dostunun hamısı yer belədir. Mənim kimisini də yazıq eləyib, gedə mənim yerimdə çəkin, baxın. Bütün batıb gedib, Allah hamd olsun, daha bu qədər də yox da. Bir il ərzində bircə dəvə ot salmışam, 60 dənə pres verib, 1 hektardan 60 dənə. Su vurdura bilməmişəm. Getmişəm, keçən dəvə demişəm su ver. Mənə qayıdıb deyib ki, sən niyə yerini çaldırırdın? Çünki çaldıranda yer su istəyirəm ona görə. Müəyyən arxlara yerdə qalan 700 litr hamısı, bax bu gördüyünüz arxla ancaq öz sahələrinə dökülür. Hər il belə bizə zulüm. Kimi sahəsinə gedir? Ünsüz oğarının. Adı nədir şu suzan? Kazımov Elxan. Qardaş, onun dayısı Əmrov Ramiz. Onun, nə bilim, qohumları, hamısı bir solun dalında otururlar. Yalından da bax, mənim kimisə bir düdük verirlər, get həyə, sabah verəcəklər, eləcə də uzadırlar, məni yazıq eləyiblər. İndi kəşkinin batdı, getdim mənim. Taxılımı batdım. İki ildir səhbişəm, iki ildir. Hələ bunun mən borcunu verib qutara bilməmişəm bu toxumun yoncanı. Danışasaydı. Qardaş, bax, bura da özlərini yedərdi, o sudarların zadını yedərdi. Şey götürüblər, arenda götürüblər, suluyurlar, öz heyvanlar üçün, əkini, biçinlər üçün. Bax, qardaş, sizdən xarş deyirəm, çəkin. Bax, bu sudarının yeridir, semişkasıdır. Eyni gün, aramızda bir həftə fərq var səhvində. Xarş deyirəm, bunu da çəkin, gidən mənim sahələrimi də çəkin. Görün, mənim sahələrim yanıb kül olub da yoxsa yox. Üç ləvə sulanır. Ancaq yazın burnunda mənim semişkam hələ 6 hektar yerimə bir dəfə su verilmədi. Kimin yeridir bura? Kazımov Elxanın yeridir bura. Sucarıdır? Sucarı, bəli. Sucarı Kazımov Elxanın yeridir. 3 dəfə sulanır. Su özlərində də istədiyi vaxt açırlar, suluyurlar. Mənim kimisini də yazıq eləyib batırıblar. Bax, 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 qardaş. Bunlar məni bax, beləcə yandırdı, məhv elədi. Bax, bax. Bu semişkadır. Bax, bunlar da beləcə yansın, kül olsun. Bax, bunun harasını göstərim mən. Hamısı göz qabağındadır da bunun. Bu xəstə uşağın mən verilən müavinətini bax bu mərəsə başlamışam. Bunlar da məni beləcə yandırdılar.